baxırsız xəbər verdiyimiz kimi bu gün işğaldan azad olan Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər etmişdik. Səfərimizin məqsədi Hadrut qəsəbəsinin içməli suyu ilə təminatında görülən işlərlə tanış olmaq idi və tanış olduqda səfərimiz həddindən artıq məhsuldar keçdi. Və əlbəttə ki, bir neçə saatdan sonra və Bakıya qayıdırıq, onu da qeyd edeyim. Və əlbəttə ki, diqqətimizi çəkən məqamlar da oldu və bu məqamlardan biri merminin düşməsi nəticəsində zədələnmiş su kəməri idi və ana mann əməkdaşları həmin mermini zərərsizləşdirdikdən sonra Azər nun əməkdaşları zədələnmiş hissəni yeniləyiblər. Və həmin məqamı da biz Lentala bildik. Daha sonra isə Hadrus qəsəbəsini içməli su ilə təmin edən anbarları və artizyan quyuları lentaldıq və qeyd eləmək istəyirəm ki, Hadrus qəsəbəsini 5 su anbarı içməli su ilə təmin edir və qeyd eləmək istəyirəm ki, artıq Hadrus qəsəbəsi tam içməli su ilə təmin olunub. Artıq növbə digər işğaldan azad olan ərazilərimizdədir.